Bu da şəhidlik vəsi mənim. Qurbanov İsrail Əli Qismətoğlu. Şəhid evladıyam. Yazdığı sürətdə məktub yazıb yollamışam. Bu da məktublar. Ki, mənə köməkdarı verir. 3 aydır məktub yazıb yollamışam ki, mənə köməkdarı verəsinlər. Zərifə yaradığında göz bazısına getmişəm, Səbinə xanım baxmayıb gözlərimə. Yaxşı baxmırlar. Deyirlər, sənin gözünə apres olmaz. Göz kırışalarında zədələnmə var. Get növbə götür, 6 aydan sonra gələrsən, səni pensiya çıxardaraq. Getmişəm, növbə götürmüşəm, 6 aydan sonra getmişəm, yenə də deyirlər ki, sənin yox, pensiya düşmür. Bir gözüm mənim... Bərdə rayon sakini Qurbanov İsrail şəhid övladıdır. O, artıq 2 ildən çoxdur ki, gözlərinin getdikcə zəiflədiyini və tutulmaq təhlükəsi olduğunu deyir. Əməliyyat üçün imkanı olmayan şəhid övladı, müraciət etdiyi dövlət qurumlarının ona nə pensiya verdiyini, nə də əməliyyat üçün kömək etmədiklərini deyir. Mənim Qurbanov İsrail Əli Qismətov, Bərdə rayonu 866 sayılı qəsəbədə qalan, bina 13 mənzil ofisindən. Buradan müraciət etmək istəyirəm, cənab prezidentə, Mehriban xanımı, Oqtay Şirəliyə, Ramin Bayramlıya, ki mənim kömək eləsinlər, mənim gözlərim getdikdə zəifləyir. Bu da şəhidlik vəsi mənim. Qurbanov İsrail Əli Qismətoğlu, şəhid evladıyam. Yazdığı sürətdə məktub yazıb yollamışam. Bu da məktublar. Ki, mənə köməkdarı verir. 3 aydır məktub yazıb yollamışam ki, mənə köməkdarı verəsinlər. Zərifə yaradığında göz bazısına getmişəm, Səbinə xanım baxmayıb gözlərimə. Yaxşı baxmırlar. Deyirlər, sənin gözünə apres olmaz. Göz kırışalarında zədələnmə var. Get növbə götür, 6 aydan sonra gələrsən, səni pensiya çıxardaraq. Getmişəm, növbə götürmüşəm, 6 aydan sonra getmişəm, yenə də deyirlər ki, sənin yox, pensiya düşmür. Bir gözüm mənim 2% görür, bir gözümdə 3% görür. Deyir, sənin gözünə pensiya düşmür ama. Niyə düşmür, bilmirəm. Buradan müraciət edirəm, cənab prezidentə, Mehriban xanıma ki, köməkdarı qələsinlər. Mən təzədən gedim oradan, mayəndən keçim, mayə köməkdarı qələsinlər. Ya, apresdir, apres olum. Gözüm görsün, maarizə eləsinlər. Buradan artıq təzədən xahiş edirəm, imkan da yoxdur ki, gedim mən gözüm apres elətdirəm, ya maarizə elətdirəm, bundan imkan yoxdur. Bununla 4-cü çıxışdır ki, çıxış edirəm, kömək istəyirəm prezidentdən, Mehriban xanımdan, Oqtay Şərəvdən. Hələ də bir cavab yoxdur. Məktub rəsmi qaydada məktub yazıb yollamışam, məktub da cavabı gəlmir. Sizə də artıq dərəcədə xahiş edirəm ki, köməkdarlıq edin. Budur, 2 ilə yaxın ki, mənim gözüm zəif görür. Get-gedə gözüm get-gedə zəifləyir. 2% da az qalır ki, 0-a yaxınlaşar. Bundan buradan yenə müraciət edirəm ki, köməkdarlıq edin. Ki, mənim gözüm tutulur, get-gedə gözlərim tutulur. Görə bilməyəcəm. Məktub yazıb yollamışam da cavabı gəlməyib. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə köməkdarlıq edin.